Biz program təminatının test etmə mühəndisliyi barədə təlim keçirik. Bugün ikinci dərsdir. Və bugünkü dərsdə biz müəyyən bir beynəlxalq sertifikat var test etmə mühəndisliyi üzrə. O sertifikat standartları barədə danışacaq və test etmə üsulları barədə də danışacaq. Bugünkü dərs nəzəri dərs olacaq, amma sabahdan etibarən biz İnteqrasiya testi edəcəyik və çatdırsaq avtomatlaşdırmanı da edəcəyik hələ sabah. Deməli, gəlin sizə göstərdim sabah biz nə edəcəyik. Müəyyən bir API deyilir, Application Programming Interface. Həmənki o interfeysin avtomatlaşdırılmış testini edəcəyik. İnteqrasiya testini. Bir neçə həm post, həm get, həm put requestlər var, həm də delete də var. Bu məşhur bir programdır, tool-dur. Yəni, şirkətlərdə istifadə edilir. Gördüyünüz kimi, testlər bitəndən sonra report verir. Neçəsi keçib, neçəsi failed olub. Və izahat da var. Yəni, nəyə görə failed olub. Test case-lər. İndi sabah biz bunu artıq başlayacaq yavaş-yavaş etməyə. Biraz JavaScript istifadə edəcəyik. Bu toolun özünü də istifadə edəcəyik. Amma bugün ikinci dərsimizdir və gələn nəzəriyyəni qısa olaraq keçin. Sualınız olsa, əl işarəsi var, buton var, bilmirəm, Zoom da istifadə etmişsiniz yəqin, ondan istifadə edin. Mən unmute edəcəm və ya chatda yazın ki, sualınız var. Və ya fasiləyə ehtiyac olsa, yazın chatda həmçinin. Deməli, keçim ISTQB nədir? Mən arada fasilə edəcəm, çünki yeni gələnlər var. Əlavə edirəm. Siz səsimi eşitmirsiniz, siz? Kim mənim səsimi eşidirsə, yazsın çata. Aha. Deməli, problem məndə deyil. Siz yoxlayın dinamikdə bəlkə kimdəsə, əgər problem varsa və ya internet sürəti ilə ola bilsin problem var. Amma belə bir çox adamda səs eşidilir. Deməli, ISTQB nədir və nəyə görə lazımdır? Bu, ilk növbədə dünən olmayanlar, dərsdə olmayanlar, olmayanlara bəzi məlumatlar verim. Proqram təminatının test etməsi nədir? Bu, ayrıca bir peşədir. Yəni, bilmirəm, eşitmişsiniz ya yox. Yəni, proqramı, yazılımı yazan mühəndislər var və yazılımı test edən mühəndislər var. Onlara test etmə mühəndisi deyilir. Azərbaycanda da son zamanlar inkişaf edir. Və gələcəkdə də daha çox inkişaf edəcək bu sahə. Ona görə bu sahənin də maraqlanmaq məsələtdir. Deməli, ISTQB Beynəlxalq International Software Testing Qualification Board, yəni Beynəlxalq Test Etmə Mühəndislərin Sertifikasiyası Komitəsi, belə deyək, bir təşkilatdır. Britaniyada yaranıb. Amma Britaniyada yaranmaqdan əlavə, bir neçə ölkələrdə öz filialları var, öz yerli komitələri var. Azərbaycanda da həmçinin fəaliyyət göstərir. Mən K-Torq şirkətinin bir türk konsultasiya şirkətidir. Onlar həm də həm test edirlər, həm də konsultasiya təlimləri də keçirlər. Onların pullu treningi keçəndən sonra
rəsmi imtihanı verdim və Azərbaycan Testing Board, yəni Azərbaycan test etmə mühəndislərinin testi imtihanı komitəsindən rəsmi sertifikatı aldım. Yəni bildiyiniz bu materiala görə, bu biliklərə görə vaxtıkən pul ödəmişəm. Yəni burada bir dəyər var. Siz yararlana bilərsiniz bu əldə edilən məlumatlardan. Deməli, biz dünən test etmənin səviyyəsi, növləri barədə danışdıq. Əgər sualınız olsa, əgər dünən iştirak eləməyənlər, sualınızı verin, yenə də müzakirə edə bilərsiniz.